Azərbaycanda İranla bağlı şəbəkəyə qarşı keçirilən əməliyyat Molla rejiminənin ölkəmizdəki cəssusluq fəaliyyətini yenidən gündəmə gətirdi. İran hələ 1990-cı illərdən Azərbaycanda özünə bağlı şəbəkənin formalaşdığı istiqamətdə aktiv işlər görüb. Bu prosesdə din əsas aldığı olsa da maliyyə və şantaj kimi vasitələrdən də istifadə olunub. Türkiyə mediasında İranın Azərbaycandakı cəssus şəbəkəsi haqqında yazılanlar yeni detalları açır. Türkiyə qəzetinin araşdırmasına görə, İran 1996-cı ildə Azərbaycan məsassadlıq xüsusi bölmə yaradıb və Azərbaycana 3500 cəssus göndərib. İran xüsusi xidmət orqanları Etelad və Sepah üzvlərindən 4000 kəşfiyyatçı seçib. Bu kəşfiyyatçılar Azərbaycan dilini, mədəniyyətini və coğrafiyasını bilənlərdən ibarət olub. Sonra İranın Bakıdakı səfirliyə Azərbaycanda dini meylli ailələr haqqında araşdırma apararaq hesabat hazırlayıb. İran cəssusları ilə bu ailələrin qohumluğu həyata keçirilib. Ailə həyatı quraraq Azərbaycan da yaşamağa başlayan İran casusları bu ad altında gizlənib və topladıqları məlumatları Tehran'a göndəriblər, deyə qəzet yazır. Hətta qeyd olunur ki, İran casuslarının bəziləri biznes sahəsindən tutmuş mülki və hərbi sektorda da vəzifələrə yüksələbiliblər. Qəzet yazır ki, Azərbaycan xüsusi xidmət orqanları 1997-2011-ci illərdə İran casuslarının böyük hissəsini ifşa eləyiblər. Elə keçirildən cəxsuslardan əldə olunan məlumatlara görə onlar cəxsusluq fəaliyyətinə başlamaq məqsədiylə ailə həyatı qurduqları Azərbaycanlı xanımları xüsusi hazırlanan kataloqdan seçiblər. Qəzetin araşdırmasına görə İranın Azərbaycana göndərdiyi 3500 cəxsusdan 700ü hələ də gizlənməyə nail olub və bu yaxınlarda biz görürük ki, yenidən bu şəbəkənin müəyyən üzvləri Azərbaycan xüsusi xidmət orqanları tərəfindən üzə çıxarılır və sərhəd xidməti rəisdən başçılar gündən-gündən də bu araşdırmalar davam etməkdədir.